Güz sabahı üzüm bağında sıra sıra buruk buruk meynelerin tekrarı. Meynelerde salxımların, salxımlarda danelerin, danelerde aydınlığın. Geceleyin çok büyük, çok ağ bir evde, her birinde ayrı ışık, pencerelerin tekrarı. Yağın bütün yağmurların tekrarı, torpağa, ağaca, denize, üzüme, gözüme, elime ve camda əsilən damlalar. Günlerimin tekrarı, birbirine benzeyen, benzemeyen günlerimin. Örülən hörgüdeki tekrar, ulduzlu göy üzündeki tekrar ve bütün dillerde sevirəmin tekrarı. Fevrülüm döşeğində acısı tez ötən yaşamağın. Yağan qardakı tekrar. İnce yağan qarda, lopa lopa yağan qarda, burum burum yağan qarda, uçan tüpdə yolumu kesen qardakı tekrar. Uşaqlar kaçırlar avluda, avluda kaçırlar uşaqlar. İhtiyar bir kadın geçiyor sokaktan, sokaktan ihtiyar bir kadın geçiyor. Geçiyor sokaktan ihtiyar bir kadın. Geceleyin çok büyük, çok ağ bir evde, her birinde ayrı ışık, pencerelerin tekrarı, yağan bütün yağışların tekrarı. Meynelerde salxımların, salxımlarda danelerin, danelerde aydınlığın. Yürümek iyiye, haklıya, doğruya. Döyüşmek yolunda haklının, iyinin, doğrunun. Zəbt etmek iyini, haklını, doğrunu. Sessiz axan gözyaşım gülüm. Gülümsemeyin. Ağ dişli, beyaz dişli qəhqəhənin tekrarı. Üzüm bağında sıra sıra buruq buruq meynelerin tekrarı. Meynelerde danelerin, danelerde aydınlığın, aydınlıqda ürəyimin. Tekrardaki möcüzü isə gülüm. Tekrarsızlığıdır, tekrarım. Hamımızın değerlisi, güzel aktrisamız Zemfira Hanım Əbdülsəmədova. Ahəngin yeni buraxılışında hoş gördük sizi. Necəsiz? Dəvətə görə sağ olun, təşəkkür edirəm, yaxşıyam. Siz də yaxşı olun hər zaman, əziz gənclərimiz. Zemfira Hanım'ın yaradıcılıq kitabını vərəqləyəndə qarşımıza Zemfira Hanım'ın teatrda, kinoda, serialda yarattığı obrazlar gözümüzün önünə gəlir. İstərdim yaradıcılığınızdan danışaq. Bildiyiniz kimi Şəki Dövlət Dram Teatrından başladım yaradıcılıq yoluna. Çox gözəl bir teatr idi. Yaradıcılıq abu havası ilə dolu bir teatr idi. Gözəl bir rejissordan işlədim. Rəhmət Hüseyin Atakişiyevlə, Cahangir Novruzovla işlədim. Gözəl aktor heyəti ilə tərəf müqabili oldum. Sonra Musiqili Komediya Teatrında işlədim. Bir müddət orada da praktikadan keçdim, necə deyərlər. Və Gənclər Teatrı, sevdiyim teatr açıldı və mən orada işlədim bir müddət. Bütün bu təcrübələr, həm sənət təcrübəsi, həm həyat təcrübəsi əlimdən tutdu. İndi Milli Gənc Tamaşaçılar Teatrında çalışıram. Yəqin ki, hər şey yaxşı olacaq. Bundan da yaxşı olacaq. Zemfira xanımın ilk rolu Şəki Dövlət Teatrında olmuşdu. Bəs sonradan eyni səhnədə oynamaq sizə qismət olub? Bəli, qismət oldu. Bir neçə ildən sonra Kazana gastrola gedəsi oldu teatr və öncədən oynadığım tamaşalar hələ də repertuarda olduğu üçün dəvət olundum və bir daha Şəki teatrı ilə Kazanda çıxış etdim. Əgər əlinizə qələm alıb şeir yazsaydınız, hansı mövzuya toxunardınız? Mövzu xeyirxahlıq mövzusu olardı. Qocalardan və uşaqlardan yazardım. Bəs poeziyanın diliyindən danışsanız nə deyərsiniz? Deyim də. Füqanın çox gözəl
bir məhbət şeiri var. İstərdim onu sizin için oxuyum. Gözlərini zilləyərək rəsminə saatlarla baxırsansa, sevirsən. Xəyalı ilə neçə-neçə arzular qurursansa, yıxırsansa, sevirsən. Bəzən ürək dediyini dil demir. Eşq önündə neynər olsa qəlb dəmir. Bir gün nədir? Beş gün nədir? Bir ömür sorağına çıxırsansa, sevirsən. Bu sevdanın darıxmağı olmaya. Gəh mum olur insan, gəh da salqaya, gəh kükrəyib, gəh da dönüb lal çaya. Ona doğru axırsansa, sevirsən. Üzün görsən, gülər üzün o anda. Gözlərində gözəlləşər cahanda. Uzaqda da, yaxında da olanda, onun üçün darxırsansa, sevirsən. Həsrət elə ağrıdır ki canında, qəbr əzabı bayram olar yanında. Onu ömrün hər fəslində, anında itirməkdən qorxursansa, sevirsən. Sevirsən. Çox sağ olun. Sizcə, sevgi həmişə belə olur, eynən bu şiirdə deyilən kimi. O sadiq insanlarda, bəli, elə olur. Sevginin yaşı olmur. Sevgi qocalmır, sevgi bitmir. Yenə deyirəm, bir-birinin qədrini bilən insanlarda, bir-birinə hörmət eləyən insanlarda sevgi, qarşılıqlı sevgi heç vaxt itmir. İnsan üçün sevgi nə zaman çətin olur? Qarşılıqsız olanda, düzgün insan tapmayanda, elə qarşılıqsız olanda ən ağrılı o olur. Çox sağ olun, Zemfira xanım. Dəvətimizi qəbul edib, ahəngimizə rəng qatdığınıza görə sizə təşəkkür edirik. Çox sağ olun. Həqiqətən mən də o ahəngin ab-havasına düşdüm deyəsən, bura çox gözəldir.